Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bu gün sizə Xırdalan şəhərinin elə gözəl bir yerindən 2 mərtəbə, 4 otaq, kupçalı, çıxarışı əldə olan, ipoteka yararlı əla bir həyət evi çəkib təqdim edirəm. Qeyd edim, evimizin həyətinə maşını rahat şəkildə saxlaya bilərsiniz. Məhəlləsi enlidir. Məhəllədə qapının ağzında da maşın saxlaya bilərsiniz. Super bir yerdə yerləşir. İcra hakimiyyətinə yaxın, 11 nömrəli məktəbə yaxın, çox əla bir yerdə yerləşir. Çox gözəl bir evdir. 2 mərtəbə, 4 otaq, kürsülü, kupçası əldə, ipoteka yararlıdır. Deməli, daxil oluruq evə. 5 daş kürsülüdür. İsitmə sistemi kombidir. Kombisi var, radiatorları var. Birinci mərtəbəyə daxil oluruq. Qiymət çox əla bir qiymətdir. Qiymət nə oldu? 110-115 min. 110 min manat. Qiymət 110 min manat. Birinci mərtəbədə iri bir qonaq otağı. Qoşa daşa tikilib. İri bir qonaq otağı 110 min manat. Real alıcıya qiyməti evə baxandan sonra endirim olunacaq. Mətbəx, qəşəng geniş bir mətbəxi var. Bunları siz görməyin, fikir verməyin onlara. Mən nə deyirəm ona baxın. Sanuzeli. Deməli, ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbədə 3 dənə iri yataq otağı və bir sanuzeldən ibarətdir. Deməli, qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxan kimi burada bir sanitar qovşağı, oranı çək. Burada bir dənə iri kondisioner var. Daha doğrusu kondisionerin qalıb qalmayacağını bilmirəm. O sual altındadır. Qəşəng səliqəli bir yataq otağı. 110 min manat. Yer super bir yerdir. İcra hakimiyyətinə yaxın. İcra hakimiyyətinə yaxın. 11 nömrəli məktəbə yaxın. Həyətinə maşın rahat şəkildə saxlaya bilərsiniz. İri bir yataq otağı buradadır. Çıxarış əldədir. 2 mərtəbə 4 otaq qoşa daşla tikilib. Bütün pəncərələrin qarşısı açıqdır. İsitmə sistemi kombidir. Yoruldum. Gəl bəri. Amma belə çəkək. Dəyərli izləyicilər, bu evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, evə gəlib baxmaq istəsəniz, mənim aşağıda əlaqə nömrəm var. Zəng edib gəlib baxa bilərsiniz və sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, yenə də bizə müraciət edə bilərsiniz.